İstiyay günlərində sakinlərin əsasən üst tutduqları yer meşə əraziləridir. İstirahət üçün yaşılıqlara gedən sakinlər isə meşə fondu sahələrində tonqallar yandırır və bəzi hallarda isə həmin ocaqları söndürmədən oranı tərk edirlər. Bu da nəticədə meşə yanğınlarının baş verməsinə səbəb olur. Bəs meşələrin yanğında mühafizəsi üçün hansı tədbirlər həyata keçirilir? Bütün təşkilatlar özləri nəzarət edirlər. Biz də çalışırıq ki, onlar nə tərdir, o səviyyədə biz hərəkət edirik. Gəlib otururlar, orada təqalilər, biz ona qarşı tədbirli olaraq da hər an hər dəqiqə işlərinəsə ola bilər. Onlar gedən nasıl biz söndürürük uşaqlar. Meşə mühafizəsi mühəndislərinin sözlərinə görə ictimai yaşa obyektlərində və əhalinin sıx olan yerlərində meşə yanğınının baş vermə hallarının qarşısının alınması məqsədi ilə təlimatlar aparılır. Meşə təsərrüfatı sahələrində yanğın təhlükəsi ilə bağlı lövhələr vurulub. Əlbəttə ki, yay mövsümünün gəlməsi ilə əlaqədar olaraq əhali tərəfindən meşə ətrafının sahələrdə dincəlmək məqsədi ilə istirahətə gəlirlər. Bunların qarşısının alınması üçün mütəmadi olaraq reydlər keçirilir. Meşə tərəfindən İstər sahə üzrə olan işçilər, yəni keşişçiləri, sahə rəisləri mütəmadi olaraq ərazilərdə olurlar. Onların bütün baş verməsi hallarının qarşısının alınması üçün bütün profilaktik tədbirlərdən istifadə edirlər. Cəbir Məmmədov, Kamran Əskibaralı, Rüfət Tağıyev, Səs TV.